Salam, 여러분, xeyirli olsun. Basazırda yeni tikilən məktəbə yaxın belə bir üst görünüşü olan 2 mərtəbəli 5 otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Mərtəbələr arası, yəni 1-ci və 2-ci mərtəbələr monolit betonludur. Bu evin üst görünüşü və göründüyü kimi də evin üstünə belə gözəl bir əl işlənməsi var ki, kovançıq daşlarla düzülübdür. Külsülüdür. Fondament qarkaz betondur. 4 bir tərəfi qoşa daşla tikilibdir. Və həyəti 2 maşın rahatlıqla yerləşə biləcəyi həyəti var. Belə bir həyətinə daş düzülüb, elektron darvazası var. Qaz, su, işıq daimidir, sayğaclar hər biri qoyulubdur. Sənəd qaydasındadır, çıxarış mülkiyyətdir. Və burada isə güləkmək üçün də yer saxlanılıb. Evin yan tərəfinə keçməyə yeri var. Bir də evin görünüşünü göstərim və göründüyü kimi də pəncərlər də şəbəkə sistemində yığılıbdır. Peləkənhə bax belə bir ablisovka daşları düzülüb, geniş bax belə bir peləkənh yeri saxlanılıb. Tikir, yəni burada da hətta stol qoyub oturmaq da var. Bir dəyəvin həyatını göstərim. Və evə daxil olduqda geniş bir dəhlizi. İkinci mərtəbəyə qalxmaq üçün peləkənhə beton atılıbdır və peləkən üstündə də görünür ki, mərmər yığılıbdır. Və döşəməsi istilik sistemidir. 1-ci mərtəbədə döşəmə istilik sistemidir. Yəni bu dəhlizin mətbəxin və hamam otağı. Burada kombi aparat üçün yeri saxlanılıb içəridə və bu da isti poldur, göründüyü kimi və bu da həmin isti polun xətləri. 2-ci mərtəbədə 2 otaq, mətbəxi və hamam otağı yerləşir. Bura deməli 1-ci mərtəbədə zal otağı. Qeyd etdim ki, 1-ci mərtəbədə 2 otaq və mətbəxə yerləşir. Hamam otağı və belə kondisioner üçün işıq xətti çəkilibdir. Belə bir geniş e, pəncərəsi var ki və görünüşü də həyətinədir. Bura deməli zallı otaqdır. Görəndiyiniz kimi geniş və işıqlıdır. Otaqların hər biri genişdir və işıqlıdır. Gün işığı hər otağa düşür. Təmiz taxta qarxlar var. Qoyuluqda otaqlarına hər birinə. Və bura birinci mərtəbədə ikinci bir otaqdır pəncərə evin yan tərəfinə baxır. Və mətbəxə. Bildirdim kimi mətbəxin də döşəməsi stilik sistemidir, metlaq döşəmədir. Arxıq tam təmirli vəziyyətdədir. Yaşağa tam yararlı bir vəziyyətdədir. Bu da pəncərədən isə yan tərəfə, yəni yola baxır. Bura birinci mərtəbə və birinci mərtəbədə sonuncu hamı otağını da göstərim. Yəni bax bura isə Mithaq Kafel döşəməsi burda da istilik sistemidir. Asma tavan, aksessorlar alıcı və satçı arasında razlaşma yolu ilə qoyula bilər. 1-ci mərtəbə ilə tanış olduq, indi isə 2-ci mərtəbəyə qalxaq və 2-ci mərtəbədə kürəklənlərin də yan tərəfinə qeyd edim ki, tutacaqları qoyulacaqdır. E, Döşəməti qeyd etdim ki, kürəkləndə bax belə mərmər -mər düzülübdür yerə, kürəklənlər mərmər vurulub. 2-ci mərtəbədə 3 yataq otağı, eyvanı və hamam otağı yerləşir. Bura bir yataq otağı. Görürsünüz ki, tam təmirli vəziyyətdədir otaqların hər biri. Çox səliqəli bir iş görülübdür. Döşəməsi laminatdır. İkinci mərtəbədə bax burda belə bir geniş yer saxlanılıb. Bura eyvana çıxışı eyvanıdır və burada da geniş bir yer saxlanılıb. Şurada da ağacın nəsə istifadə edə bilər. Bura isə eyvana. və əlavə. 2-ci mərtəbədə bu digər yataq -yata -yata. otağı. Göründüyü kimi otaqların hər biri genişdir, işıqlıdır, gün işığı hər bir otağa düşür. Bura isə 2-ci mərtəbədə 3-cü otağı. Qeyd etdim kimi sənət qaydasındadır, çıxarış mümkündür. Notarial kontorda alıq satığa gediləcək. Bura isə hamı otağı. Aksessuarlar qeyd etdim kimi avluz əsasçasında razlaşma yolu ilə qoyula bilər. Bəyin qiymətə də çox münasibdir. Real alıcılara endirim olacaqdır. Evlə tanış olduq. Bu evlə digər başqa evlərlə ətraflı məlumat əldə etmək istəyənlər aşağıda və ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha dərindən məlumat əldə edə bilərlər. Hər kimə Allah sağlığını hey, versin.